Alimlərin dediyinə görə, müqəddəs Ramazan ayı Qurani-Kərimin baharı sayılır. Bu ayda Quran oxumağın xüsusi faydası var. Bütün dünyanın müsəlman cəmiyyətlərində Quran oxuma məclisləri keçirilir. Belə məclislərdən biri də Rusiya Federasiyasının paytaxtı Moskva şəhərində keçirildi. Quran tilavəti məclisi Moskva Şiələri cəmiyyətinin Huseyniyəsində hər il Ramazan ayında baş tutur. Müqəddəs Qurani-Kərimin baharını qarşılamaq üçün möminlər Böyük Moskvanın müxtəlif güşələrindən bir aradəmlər və ilahi kəlamla tanış olurlar. Qalbləri riqqətə gətirən Quran sədası Quran əhlini səmavi səyrə dəvət edir. İnnamunziluna ala ahli يَتْرِجِزًا مِنَ السَّمَاءِ بِمَا كَانُوا يَفْسُقُونَ تلاوət məclisi hər gün iftardan 1 saat öncə keçirilir. Məclisdə yaşından aslı olmayaraq həm cavan, həm yaşlı nəsil iştirak edir. Onlardan bəziləri Qurani elə bu Ramazan ayında öyrəniblər. Həm Allah Taala'nın mübarək Ramazan ayında açtığı süfrədən dadmağa tələsir. Quran, Quran tilavəti mənim hər vaxt səbəbi var. Amma bu ayədə Allah Taala ki, e, insanlara bu cıda nazil edir Quranı, bu ayədə hər kəs bir aya Quran oxuya, başqa aylarla Quranı xətm edən adamın səbəbini Allah Taala ona verir. Və əgər Quranı bütün xətm etmiş olsa, rivayətlərdə vardı ki, Allah Taala bir hərfinə insanlara 10 dəfə səbəb hədiyyə eləyib onlara səbəb yazırdım. Bismillahir-rahmanir-rahim. Biz alimlərimizdən, ustadlarımızdan eşitmişə görə Ramazan aylarında Quran-ı Kərimin bir ayəsini oxumaq, Quranın tam xətbinin səbabı verilir. Ona görə Moskva şəhərində Prospekt Mir məscidində, Hüseyniyədə möminlər yığışar və daha çox bu ayda Quran oxumağa fikir verənlər, fikir bu səbabı əldə etsinlər. Həzret Muhamməd sallallahu əleyhi və səlləm öz mübarək hədisində belə buyurur: Quran oxumaq insanın qəlbini təmizləyir. Allah Taala qəlblərinizi təmiz qəlblərdən qərar versin. Əmin Abbaszadə, Müsal Abbasov, Səhər Beynəlxalq Televiziyası, Moskva.